qalıbdır. Müəllimə mənim, müəllimənin qohum əqrəbəsi mənə zəng edib, hədə qorxu gəlib. Ölkədə orta məktəblərdə problemlər bitmir ki, bitmir. Elina hadisəsi bitməmiş, daha bir dəhşətli hadisə bu dəfə Nizami rayonu 109 nömrəli orta məktəbdə yaşanıb. Məktəbin 5-ci sinif şagirdi Fatimə Əliyeva intihara cəhd edib. Fatimənin atası bildirir ki, qızına uzun müddətdir ki, məktəbin Nigar və Bahar adlı müəllimlərindən təzyiqlər olurmuş. Buna səbəb isə Fatimənin əvvəlcə həmin müəllimlərin yanına hazırlığa getməsi, daha sonra isə başqa müəllim tapıb onlardan ayrılması olub. Məsələnin acınacaqlı tərəfi ondadır ki, Elina hadisəsində olduğu kimi Fatiməni də müəlliməsi hansısa oğlanla danışmaqda və görüşməkdə suçlayıb. Mənim uşağımı intihara cəlb edən 109 nömrəli Bakı şəhəri Nizami rayonu 109 nömrəli orta məktəbin müəllimləri, sinif rəhbəri adından istifadə olunan və Bahar müəllimə tərəfindən və direktoru Nizami Xudiyev tərəfindən mənim uşağım az yaşlı 5-ci sinif 11 yaşlı uşağı intihara cəlb edib. Uşaq ayrılıqdan komadan 18 saat sonra komadan ayrılıqdan sonra ilk söz olub ki, nə valideyni tanıyıb, nə bir şey tanıyıb. 25 dəqiqə sonra valideyni tanıyıbdır. Və ilk söz olub qışqıra-qışqıra ki, müəlliməni mənim yanıma gətirməyin. Mən o qədər müəllimədə nifrət oyanıb ki, yəni adicə uşağı psixoloji durumlarını məktəbdə çox-çox tənqidlərlə, çox-çox uşaqların içində nalayiq başqa bir hərəkətlərlə uşaq yəni özünə intihara qalxmış. Uşaq avtomatik yaxşı oxuyan, fərmanla məktəbi qutaran, iqtidai sinifi məktəbi qutaran uşağa psixoloji durumunu pozmaq üçün onun müəllimənin yanından hazırlığa çıxarılıb, bu biri müəllimənin yanından hazırlıqdan qoyduqdan sonra sonradan biz bildik ki, o müəllimə bunun takumentani sinif rəhbəri, biri nətər deyərlər, götürülmüş belə sinif rəhbəriymiş, bu bunun prinsipini aparıb buyuna. Uşaqla, 5-ci sinif tələbəsi ilə uşaqla belənsinə prinsip aparılır. Öz dostuna, öz padruqasına gəlib deyib ki, mən özümü intihara cəlb eləmək istəyirəm və bezmişəm Nigar müəllimədən, sonra Bahar müəllimədən, bezmişəm, cana doymuşam. Yəni uşağın, bu az yaşlı uşağın ifadələrini siz gedib özündən də intervyu götürüb baxarsınız, bu uşaq nə tərə həyazan gedir. İntervyu götürüb o bir uşaqlardan, nalayiq sözlərlə, göyək ki, 11 yaşlı uşaq 5-ci sinif tələbəsi, göyək 7-ci sinif şagirdi ilə sevgili müsahibələr. Yəni, bunu bütün dövlətimiz, yəni cənab prezidentimizə üzümüzü tuturam. Buradan üzümü tuturam Mehriban xanım, Azərbaycan birinci vitsi prezidenti Mehriban xanıma ki, yəni beləncinə əxlaqsızlıqları məktəblərdə görün nə tər yayırlar uşaqlar arasında. Nigar müəllimənin yoldaşı tərəfinin, qohumları tərəfindən mənə hədə qorxu gəlmək, zənglər gəlmək, yoldaşı mənə hədə qorxu gəlmək, yəni ikinci dəfə sənin uşağın beləncinə bir hadisə bundan 5 betər olacaq ifadələri ilə mənə zəng olunur, mənə hədə qorxu gəlir. Yəni mən bugünkü gündə Azərbaycan dövlət orqanlarından xahiş edirəm ki, cənab nazirimiz Ramin Subova buradan üzümü tutub deyirəm. Mənim təhlükəsizliyimi, mənim ailəmin təhlükəsizliyini qorusunlar. Eləncinə öz başınalıq olmaz. Mənim uşağım yüce psixoloji durumu dram aldı. Yəni bunun gələcəyi var. 5-ci sinif 11 yaşlı uşağın, qız uşağının gələcəyi var. Bu gələcəyi haqqında da mən birbaşa üzümü tuturam buradan yenə deyirəm. Vitsi prezidentimiz Mehriban xanıma, cənab prezidentimiz İlham Əliyev cənablarına ki, bu haqqda özü maraqlansın, nümayəndələr ayırsın. Mən təhsil nazirliyinə üzümü tuturam ki, yəni ciddi nəzarət olunsun. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.